Tamam. Magistratura nöqteyi-azdan 13-cü reading testine baxacaq magistrlər üçün. Başlayaq. Birinci sualda to ignore nəyisə rədd etmək mənasında işlənən sözlərimizdən biridir. Ignorance sözü var ya, cahillik. Onun kökü elə ignore. Nəyisə rədd etmək, boş vermək mənasında işlənən sözdür. Yaxşı, indi baxaq görək. To love, protect and care for someone or something that's important for you. Sənin üçün vacib olan bir kəs, bir şey, bir şeyi sevmək, qorumaq, qayğısına qalmaq, xeyr, bu deyil. To be involved in something, nəyinsə məşğul olmaq, nəyinsə maraqlanmaq, deyil. To change completely the appearance or character something on someone. Deyil ki, nəyinsə və ya kiminsə xarakterini ya da ki, tamamilə görünüşünü dəyişdirməsi, bu da deyil. Sonra, to take action in order to achieve something in or in order to solve a problem. Bir problemi həll etmək üçün ya da bir şey nail olmaq üçün edilən hərəkət, bu da deyil. To intentionally not listen or give attention. Deyir ki, demək olar ki, heç bir şəkildə dinləməmək, heç diqqət verməmək önəmsizcəsinə. Bu da tamamilə ignore sözünün definition olmuş oldu. İkinci sual mətnin nə haqqındadır sualdır. Buna ən sonda baxacaq. Baxaq üçüncü sualımıza. Üçdə nə deyir? Which is mentioned in the passage except. Deyir, dörd dənəsi ifadə verilibdir mətnində birindən başqa. Yəni, biri verilməyib, onu tapacaq. Yaxşı, nə deyir? People who do a lot of multitasking aren't usually more relaxed. Çox deyir ki, belə deyim də, mesajlaşan, çox çalışan insanların qısaca nəyə olmur? Rahat olmurlar da, yəni. İndi biz buna nə deyəcəyik? Yəni, internet haqqında deyə mətnimiz. Multitasking burada, yəni, daha çox, məsələn, çox kitab oxuyan, çox internetdə vaxt keçirən mənasında işlənən söz olmuş olacaq bizim üçün. Yaxşı, indi baxaq görək, harda vardı bizim bu sözümüz. Məsələn, harda verilib? On the other hand, the use of technology can be, bu heç, bizə stress. Bu da burada. Deyir ki, researchers say that heavy multitaskers have more trouble concentrating and find it difficult to ignore irrelevant information. They also experience more stress. Deyir, daha çox stresli olurlar. İndi nə stresli olurlarsa rahat olmurlar deməkdə düzdür. Onda A variantı düzdür. Aynən işim yoxdur. B-də. Multitasking has an effect on our minds and behavior. Yaxşı. Vardı mı? They say that multitasking is changing how we think and behave. Bizim necə düşündüyümüz və davrandığımıza təsir edir. Bu da var, bu da getdi. C-də nə deyir bizə? C-də deyir ki, the use of technology can sometimes be good for our brain. Yaxşı. Axırda tapmışdıq bunu. On the other hand, the use of technology can also benefit the brain in some ways. Aha, deyir ki, faydalar da ola bilər. Bu da düzdür, getdi. Exposure to lots of short text is makes it difficult to concentrate on one thing. Deyir ki, çoxlu qısa, deməli, mətnlərlə, məsələn, dolması, belə deyim, mətnlərin olması bir şeyə konsantrə olmamızı nə edir? Çətinləşdirir. İndi oxumuşduq bunu da. Nə deyir? Deyir ki, research says that heavy multitaskers have more trouble concentrating. Çox konsantrə olmadı. And find it difficult to ignore irrelevant information. Mənasız, belə lazımsız informasiyaları rədd etməkdə çətinlik çəkirlər. Hansı ki, bunlar olmasa, onlar çox daha yaxşı bir şeyə konsantrə ola bilərlər də. Bu da verilibdir. Ona görə bununla da işim yoxdur. Amma yedə deyir ki, the time may soon come when we will give up using the technology. Bizim texnologiyadan vaz keçəcəyimiz vaxt tezlikdə gəlir. Amma bu yanlışdır. Mətnimizdə ümumiyyətlə yoxdur. Hətta deyir ki, we are on the eve of internet revolution. Deyir, internet artıq dövründə yaşayırıq da. Yəni, qısaca belə deyim sizə. Ona görə olmur. 4 səhv olmuş.
D variant, E variant cevap olmuş olur. 4'te Z ne ifade edir dedi. Z ne ifade edir? Z'den evvelki cümleye bakırıq. Z'den evvelki cümlede ne verir? Research is say that heavy multitaskers. Aa, multitaskers vardı. Başka da cəm ismin bir de researchers vardı. Baxım görüm ikisi de verilir variantlarda. Researchers da verilir, bəli, multitaskers da verilir. İndi biz nəyə baxacağıq? Bir dəqiqə itirdim. Həm. They also experience more stress. Çox daha stresli olurlar. İndi bu araşdırmacıya niyə aid olsun ki? Çox çalışan insanlara aid ola bilər. Çox kitab oxuyan insanlara aid ola bilər. Ona görə multitaskers deyəcəyik biz buna. 5-də deyir ki, which questions can't find answers in the passage? Hansı sualların mətnində cavabları yoxdur? Biz onlara baxacağıq. Yaxşı. Where do people have more trouble with concentrating? Harda deyir konsentrasiyonla daha çox problem yaşayırlar? More concentrated and find it difficult to ignore irrelevant information. Harada olduğunu qeyd eləyib, yer bildirib bizə xeyir. Demək ki, birin cavabı yoxdur. Biri götürəcəm. What does internet revolution have an effect on? Yaxşı, internetin bizim nədə təsiri vardır, belə deyək. Deyir ki, about the effect it is having on our brains. Bu da vardır. Beynimizdə təsiri vardır, nə vardır? Düzdür, qeyd edilibdir mətində. Demək, içini də çıxıram. Üçdə nə deyir? How is our brain being damaged to focus on? Deyir ki, bizim beynimiz fokuslamağa, yəni odaklanmağa, bir şeyə, fikrini cəmləməyə, cəmləyərkən necə zərər görə bilir? Necə zərər görə bilir? Baxaq görək. Some video games. Bir dəqiqə. Beyin sözünü də bax. Our brain. It's changing how we think and behave. They say that our ability to focus on what we are doing is being damaged by receiving frequent short bursts of information. Deyir ki, balaca qısa informasiya patlamaları, yəni balaca xırda informasiyalarla, tez-tez qəbul etdiyimiz informasiyalarla beynimiz zərər görmüş olur. Aha, bu da düzdür. Verilibdir mətnində, yəni sualın cavabı. Who is better at finding information? Kim informasiya tapmaqda yaxşıdır? Nə yazmışdı? Better at web surfers, pardon. Webdə, internetdə surf edən insanlar, yəni internetdə ancaq nəsə araşdıran, nəyəsə baxan insanlar. Yaxşıdır. Dördün də cavabı var, onda beşin cavabı olmayacaq. 1-5 A variantı, amma baxaq görək. 5-də nədir? How could the use of internet be managed to reduce? Necə azaldıla bilər? Ümumiyyətlə, mətni gözdən keçirsəz, azaltmaqla bağlı heç nə verilməyibdir. İçidə mətnin haqqında deyir, internetdən söhbət gedirik. İnternetin bizim beynimizdəki təsiri, D variant. Doing research in technology, texnologiya üzərindəki araşdırma. Xeyr, people's free time, insanların boş vaxtı. The advantages of technology, texnologiyanın avantajları, xeyr, dezavantajlarından da sadalayıb, yəni dezavantajları olduğunu da deyirdi. Multitaskers pleasure, bu da deyil, yəni məsələn çox çalışan, çox oxuyan insanların məmnuniyyəti, xeyir, bundan da, yəni multitaskerslə söhbət edib, amma ümumi olaraq internetin bizim üzərimizdəki etkisindən söhbət edib deyə cavabımız olacaq D variantı.